Ölkəmizdə vaksinasiya proqramının növbəti ilin əvvəlində başlanacağı planlaşdırılır. Ötən aylarda Azərbaycan aparıcı vaksin istehsalçıları ilə danışıqlar aparıb. Vaksinasiya könüllü və dövlət hesabına həyata keçiriləcək. İlkin olaraq səhiyyə işçilərinə və risk qrupuna daxil 65 yaşdan yuxarı şəxslərə koronavirusa qarşı vaksinlərin vurulması nəzərdə tutulur vaksinasiya pandemiyanı bitirmək üçün ən ə, optimal ə, yollardan biridir. Mən ə, hər dəfəsində qeyd edirəm. Tarixə nəzər salsaq, ümumiyyətlə gördüyümüz pandemiyalar üç yoldan biri ilə ə, sona çatmışdır. Birincisi kollektiv immunitetin əmələ gəlməsi ilə, ikincisi vaksinasiyanın kütləvi tətbiqi ilə və ə, üçüncüsü virusun oto-mutasiyonu, yəni özünü özünü öldürəcək səviyyədə mutasiya uğraması ilə. Amma bir klinisəl olaraq düşünürsək, e, kollektiv immunitet məsələsi bir azcık sual işarəsi altında qalır. Çünki virusa qarşı bu günə qədər olan təcrübələr göstərir ki, davamlı immunitet əmələ gəlmir. Bir neçə ayda qoruyuculuq itirilir. O izdən e, kollektiv immunitet məsələsi çoxda optimal yol olaraq görülmür. Ki buna zətn dövlətin marağında da e, hamının keçirib yoluxması kimi e, bir durum e, söz konusu olamaz. 2-ci məsələ virusun mutasiya uğrayaraq öz-özünü öldürməsi və pandemiyanın belə bitməsi. Buna da çox ehtimal vermirəm. Nəyə görə? Çünki xəstələrin 80% xəstəlik çox yüngül formada keçirir. Yüngül formada keçirilən xəstəlikdə virusa mutasiya uğrama ehtimalı azalır. Ağır keçirlərsə xəstəlik vücud tərəfindən daha şiddətli cavaba məruz qalarsa, virus o zaman mutasiya uğramaya ehtiyacı hiss eləyir. Eee beləliklə bizim tək çıxış yolumuz vaksinasiya qalır. Evaksinasiyada hər zaman effektiv yol olaraq bütün dünyada daha öncəki pandemiyalarda da özünü doğrultmuş bir yöntemdir. Belə bu gün biz e, bir ölçü olaraq bütün e, vaksin istehsal edən şirkətlərlə sıx əməkdaşlıq edirik və e, ən optimal və ən e, effektiv vaksinin əldə olunması üçün bütün danışıqlar aparılır. E, Cənab prezidentin də dediyi kimi 2020-ci il 2021-ci ilin başlanğıcından xüsusi risk qrupunda olan şəxslərin vaksinasiyası planlaşdırılır. Müasir dövrdə infeksion xəstəliklərin yayılmasının qarşısını alınmasının ən effektiv yolu vaksinasiyadır. Artıq dünya ölkələrinin böyük əksəriyyəti COVID-19-a qarşı vaksinasiyaya başlayıb. Odur ki, pandemiyaya bitənə qədər özümüzü, yaxınlarımızı COVID-19-dan qorumaq üçün qaydalara riayət etməliyik.